Salam hər kəsə. Bugünkü videomda sizinlə birlikdə 4-cü sinif bilik yarışının düşən suallardan həyat bilgisi üzrə e, ümumi suallara birlikdə diqqət yetirəcəyik. Gəlin birinci sualımıza baxaq. Aşağıda göstərilənlərdən hansı doğru deyil? Burda cavab olacaq C variantı. Bütün qəbilə üzvləri Məhəmməd peyğəmbərinə e, dərhal inandılar və gətirdiyi dini qəbul etdilər. 32-ciyə baxırıq. Yayda də, dərənin güneştən qar qaralmasının faydası nədir? Orqanizmə lazım olan D vitaminini yaradır. B variantı. 32-ci suala keçək. Biri ədəbli davranış deyil. Burda cavab olacaq C variantı. Kimləsə söhbət edərkən telefonla məşğul olmaq. 34. Validentlər nəyə görə məsuliyyət daşıyır? Övladının sağlamlığına, tərbiyəsinə və təhsilinə görə. D variantı. 35. Hansı işıq yanlış münasibət göstərir? Nailə yol gedərkən ağacların budağını sındırır. C variantı. 36-da İsrafın əksi nədir? İsrafın əksi qənaətdir. C variantı. 37. Çətin vəziyyətə düşən insanlara öz və, vəsaiti ilə yardım edən insanlara nə deyirlər? Cavab olacaq A variantı xeyriyyətçi. 38. Bir uyğunluğu pozub. Burda cavab olacaq D variantı Rusiya və Avropa, yəni Avro. Davam eləyirik. Demək 39-cu suala baxaq. 5 manatlıq Əskinazın özəlindəki rəqəmlər nəyə həsr olunmuşdur? Burda olacaq cavab 4, yəni qız qalasını şivanşaqlar sarayı qədim Bakı. 30-dan. Ölkəmizin avtomobil yollarına qaydalarınə əməl olunmasını nəzarət edir. Nöqtənin yerinə kim yazılmalıdır? Burda olacaq ölkəmiz avtomobil yollarında. Burda olacaq dövlət yol polisi. Yəni cavab 2-ci sə. Bella Lila po videomuzunda sonuna gəldik. Videonu bəyəndinizsə, abunə olmağı və like atmayı, yorumlarda da özünüzü aktiv göstərməyi unutmayın. Sağ olun, mənə dəstək olun.